Maşallah, salam dostlar. Bugün karakter oynayacağıq. Birincisi 8 bitdən başlayır. 8 bit çox qəşəng karakterdir. Həm də sürəti yavaşlamasa yaxşıdır. Yəni ortadır. Ember o qədər yaxşı deyil, mərmisi gec dolur və canı da azdır. Məncə o da orta. Əş hasarı çoxdur. Ultisi də qəşəngdir. Bunu yaxşıya qoyaq. Barley pisdir. Çox yaxşı deyil, çox pis də deyil, ona görə orta. Bir bərbad məncə çox yaxşı karakter deyil. Bibi vuruşu gecdi. Ortaya qoyaq. Bunun da çox yaxşı karakterdir. Həm mərmini çox dağınıq atır, həm də canı o qədər çoxdur. Bonnie canı çoxdur, sürəti də var. Yəni ya da orta. Brock ya qəşəng karakterdir. Həm də yaxır, ona görə yaxşıya qoyaq. Bull həm yaxından çox vurur. Həm də canı da çoxdur. Ona görə məncə əla olmalıdır. Buster o qədər yaxşı deyil, amma o yaxşıya qoyaq. Bazı qəşəngdir, vuruşu qəşəngdir varsa, ona görə onu da çox yaxşı. Byron ortadır məncə. Carl məncə babatdır. Chester çox qəşəng, ultiləri qəşəngdir. Həm də vuruşu da çox hasar verir, ona görə əla. Colette bərbaddır məncə. Colt yaxşıdır. Mənimlər çox hasar verir. Amma canı azdır, amma yenə də onu əlaya qoyaq. Cordelius da yaxşıdır. Onun həm də aksesuarı var, ona görə onu da əlaya qoyaq. Crow yaxşıdır, zəhərləyir. Daryl da yaxşıdırmı? O qədər də yaxşıdır, çox yaxşıya qoyaq. Dog o qədər pis deyil, o qədər yaxşıdır, ona görə də o. Dynamite orta qoyaq, Dynamite. Edgar həm can çalır, həm ultisi adam üstünə hoppanır, həm ona görə bunu qoyaq. El Primo yumruqlayır adamı. Çox yaxşı qoyaq. Ems qəşəngdir. Yəni o qədər yox, məncə çox yaxşı. Eve babatdır. Ay, nə qaynamı? Eve bərbada qoyaq. Fang yaxşıdır. Məncə çox qəşəng karakterdir. Həm vuruş, həm ulti. Frank də yaxşıdır. Canı çoxdur. Biraz gözləyir, amma heç də olmaz. Gale yəni orta da yaxşıdır. Gale orta. Grey ultisi yaxşıdır, vuruşu da, ona görə qoyaq. Griff çox yaxşıdır. Çox hasar vurur. Grom o qədər yox, orta. Qaz o qədər yaxşıdır, onu babadır. Hətta onun kimi. Jackini yaxşıya qoyaq. Janet yaxşı. Jacki ortaya qoyaq. Janet'ı yaxşıya qoyaq. Jesse babadan. Leon Leon'u çox yaxşı qoyaq. Çox yaxşı. Lola'nı ortaya qoyaq. Lu da olsa məncə. Meyzi yaxşı. Bayron niyə yaxşı? Ona Bayronu ortaya qoyuruq. Məndi orta. Max orta. Meg yaxşı. Mortis orta. Mr. P Mr. P məncə babat. Anadolu. Nə olur ha Mr. P seçmə. Ha. Nani ortaya qoyaq. Nitanı da ortaya. Otis məncə orta. Pam orta. Penny orta. Piper bərbad. Poco bərbad. RT. Yaxşı. Rico yaxşı. Rosa yaxşı. Ruffs orta. Sam orta. Sandy orta. Sherry. Sherry məncə çox qəşəng karakterdir, ona görə onu məncə çox yaxşı. Spike yaxşı. Sprout çox pisdir. Squeak orta. Stu məncə əladır. Surge orta. Taran orta. Winnow orta. Tink babat. Bu qədər idi. Yəni çox qəşəng sıralama oldu. Sağ olun.